Bugün səhər saatlarında növbəti köç kervanı Bakının Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Bu mərhələdə Laçına daha 10 ailə, 40 nəfər köçürülüb. 30 ildən sonra könüllü, təhlükəsiz və ləyaqətlə doğma yurtlarına qayıdan Laçınlılar şəhərdə vaxtilə yaşadıqları, işğala son qoyulduqdan sonra Prezident İlham Əliyevin göstərişi ilə bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşırlar. Bununla da Laçında 325 ailə, yəni 1245 nəfərin daimi məskunlaşması təmin edilib.